Ucarda oğurluqla məşğul olan 7 nəfərdən ibarət mütəşəkkil dəstə yaxalanıb. Rayon polis şöbəsindən verilən məlumata görə, bu qrup 2 ildir ki, oğurluq əməlləri ilə məşğul oldur. Onlar mütəmadi olaraq Zərdab və Ucar rayonları ərazisindən müxtəlif mağazaları öncədən planlaşdıraraq qarət ediblər. Dəstə üzvləri isə 17-23 yaş arasındadır. Onlar 18 yaşlı Mirələm Əliyev, 24 yaşlı Elvin Ələkbərov, 23 yaşlı Ələsgər Ələsgərov, 17 yaşlı Tağı Tağıyev, 18 yaşlı Əliv Məmmədov, 17 yaşlı Rafiq Xəlilov və 19 yaşlı Eyvaz Soltanovdur. Mən bir yer görürdüm, sə 3 gün, 4 gün gedirdik, gəlirdik, maraqlanırdıq. Sonra uşaqlarla maraqlanıb vəziyyəti razılaşıb iş görürdük. Elvindir, təzəlikən hərcə bir dəftə, 10 gün, 20 gündə belə tanımış, iş görmüşük. Mən əsəl uşaqlıqdan oturub durduğum uşaqdır, belə yığmışam bunları. Mən heç kimə zorla deməmişəm, gecəli uğurluq edir. Yəni, görmüşəm, onu gedəndir, bir yerə yığmışam belə. Təhtək eləmə bir yerdir, belə. Mən olduğum işlərdə olmuşam, üç düşən olub. Üçündə mən olmuşam, elə bir qalanlarını olmamışam. Yəni, gəlib və deyib ki, gedəyəm, deyim ki, getməmişəm. Yanımda uşaqların hamısını deyib ki, qalar, bu yolun axırı yoxdur. O adı günlər olub, bunlar gedib, mən getməmişəm. Tutuz əməldən qısa, peşmansan. Bəli, peşmanım, çox peşmanım.